Salamlar, vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Səs televiziyasında 24 saat xəbərlər buraxılış efirdədir. Əvvəlcə günün əsas xəbər başlıqlarına qısa nəzər salaq. Azərbaycan Prezidenti İlham Əliyev Çinə səfəri çərçivəsində dekabrın 9-unda Siam şəhərindəki Yeraltı Heykəllər Ordusu muzeyi ilə tanış olub. CHP-də vəziyyət gərginləşib, yaşayış məntəqələrimizi atəşə tutan Ermənistan ordusunun növbəti pilotsuz uçan aparatı məhv edilib, bir hərbiçisi isə öldürülüb. Günəşli yatağında baş verən yağın nəticəsində itkin düşənlərin axtarışları davam etdirilir, ələ ki, nəticə əldə olunmayıb. Gəncə sakinləri naməlum şəxs tərəfindən bıçaqlanıblar. Bərdədə isə ailələr arasındakı münaqişə qanla nəticələnib. İndisada ətraflı, erməni silahlı bölmələri cəhbənin müxtəlif istiqamətlərində 60 və 82 mm-lik mina atanlardan, həmçinin iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini ümumilikdə 91 dəfə pozub. Azərbaycan silahlı qüvvələri əməliyyat şəraitini nəzərə alaraq düşmənin atəş nöqtələrində, mövqələrində və səngərlərinə 95 dəfə atəş zərbəsi endirib. Bu arada dekabrın 9-unda saat 9 radələrində Tərtər rayonu istiqamətində silahlı qüvvələrimizin mövqələri üzərində uçuşlar həyata keçirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinə məxsus növbəti pilotsuz uçan aparat bölmələrimizin sayıqlığı nəticəsində vaxtında aşkar olunaraq açılan atəş nəticəsində məhv edilib. CHP-də daha bir erməni hərbiçisi məhv edilib. Newsam saytının yazığına görə ölən şəxs 24 yaşlı Qarik Avenisyandır. Müqavilə əsasında qulluq edən Avenisyan atışma zamanı Azərbaycan silahlı qüvvələri tərəfindən öldürülüb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Çin Xalq Respublikasına dövlət səfəri çərçivəsində dekabrın 9-unda Siam şəhərindəki Terrakota Ordusu muzeyi ilə tanış olub. Dövlətimizin başçısına əvvəlcə muzeyin yerləşdiyi ərazinin planı barədə məlumat verilib. Diqqətə çatdırılıb ki, Yeraltı Heykəllər Ordusu 1974-cü ildə kəşf edilib və dünya tarixinin ən önəmli arxeoloji tapıntılarından hesab olunur. Məlumat verilir ki, 1987-ci ildə UNESCO-nun İmmudünya İrs siyasına daxil edilən Terrakota Ordusu 3 ayrı çorda dəfn edilib. Bu muzey Çin tarixini, həmçinin o dövrə məxsus texnologiya, incəsənət və mədəniyyəti öyrənmək və tətbiq etmək üçün əvəzsiz mənbədir. Prezident İlham Əliyev Terrakota ordusunun müxtəlif rütbələrdə olan hərbiçilərinin heykəllərinə də baxıb. Dövlətimizin başçısına qazıntı işləri zamanı ərazidən tapılan bürünc silah nümunələri barədə məlumat verilib. Qeyd edək ki, il ərzində bu muzeyə dünyanın müxtəlif yerlərindən minlərlə turist gəlir. Onlar dünya tarixinin və mədəniyyətinin bu əvəz olunmaz incisi ilə tanış olmaq, onu öz gözləriyle görmək istəyirlər. Sonra xatirə şəkli çəkdirilib. Prezident İlham Əliyev muzeyin xatirə kitabına ürək sözlərini yazıb. Saat 16-yə olan məlumata görə günəşli yatağında baş verən yanğın nəticəsində itkin düşənlərin axtarışları Fövqəladə Hallar Nazirliyinin helikopterləri və Azaldan götürülmüş helikopterlərlə davam etdirilir. Əfsuslar olsun ki, nəticə əldə olunmayıb. Səs İnformasiya Agentliyinin xəbərinə görə bunu Aznef İstehsalat Birliyinin baş mühəndisi Balamirzi Ağarayımov yanğınla bağlı son vəziyyəti açıqlayarkən deyib. Onun sözlərinə görə yanğının söndürülməsi istiqamətində də işlər davam etdirilir. Hazırda 5 gəmi yanğının söndürülməsi işlərini davam etdirir. Son günlər Azərbaycanın mövqelərini atəşə tutan erməni silahlı bölmələri cəhpəyanın yaşayış məntəqələrini, orada yaşayan sakinləri də hədəf seçməklə iri çaplı silahlardan atəş açırlar. Ötən gün axşam saatlarında Ermənistan tərəfin atdığı mərmilərdən biri Ağdamın Paşabəli kəndi ərazisinə düşüb, nəticədə din sakinlərin yaşadığı evlərə ziyan dəyib. Ötən gecə Ağdam rayonunun Paşabəyli kəndi ərazisinə ermənilər tərəfindən atılan mərmilərdən biri partlamadan yerə sancılıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinə əməkdaşları gəliblər. Mərminin düşdüyü yer ehtimal edilən ərazi xüsusi bildiriş lenti ilə əhatəyə alınıb. Əraziyə anonim mütəxəssislərinin gəlməsi gözlənilir. Xatırladaq ki, erməni silahlı bölmələri Azərbaycanın Ağdam rayonunun təmas xəttinə yaxın yerləşən yaşayış məntəqələrini iri çaplı silahlardan atəşə tutub. Erməni tərəfi ötən gecə din sakinlərə qarşı artilleriyadan da istifadə edib. Atılan mərmilərdən biri Ağdamın Paşabəyli kəndi ərazisinə düşüb. Kənd sakini Rahilə Qulyevaya məxsus həyət yanı sahədə partlayan mərminin qəlpələri evin pəncərələrinin şüşələrini sındırıb. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzali Səfərov, Səs TV, Ağdam. Gəncədə bıçaqlanma hadisəsi baş verib, Gəncə şəhər sakinləri Faiq Sadıqov və Hüseyin Maylov bıçaq yaraları ilə təcili tibbi yardım xəstəxanasına yerləşdiriliblər. Cinayətin kim tərəfindən törədildiyi isə hələlik məlum deyil.
Gəncədə bıçaqlanma hadisəsi olub. Gəncə şəhər sakinləri 1994-cü il təvəllüdlü Faiq Sadıqov sol sarğı nahiyəsinin kəsilmiş-deşilmiş yarası və 1996-cı il təvəllüdlü Hüseyin Mayılov sağ burnunun kəsilmiş-deşilmiş yarası ilə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdiriliblər. Onlar dərhal əməliyyat ediliblər. Vəziyyətləri orta ağır qiymətləndirilir. Bildirirəm ki, gecə radələrində şöbəmizə 2 nəfər deməli müxtəlif dərəcəli dəyişilmiş, kəsilmiş yaralarla daxil olub. Bunlardan Sadıqov Faiq Nizamoğlu 94-cü ildir. Ümumi vəziyyəti orta ağır hesab olunur. Hal-hazırda şöbəmizdədir, müayinə gedir. Və Mayılov Hüseyn Namikoğlu 96-cı il təvəllüddür. Ümumi vəziyyəti orta ağırdır. Hal-hazırda hər iki xəstə şöbədədir, müalicəsi davam etdirilir. Yaralıları təcili tibbi yardım avtomobili şəhərin Heydər Əliyev prospektində yolun kənarından gətirib. Cinayətin kim tərəfindən törədildiyi hələlik məlum deyil. Faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsində araşdırma aparılır. Jalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə. Bərdədə ailələr arasındakı münaqişə qanla nəticələnib. Hadisə zamanı qadın öz qızı ilə bərabər qaynı oğlunu bıçaqlayıb. Qarşılıqlı mübahisənin nəticəsində hər iki tərəf müxtəlif bədən xəsarətləri alıb. Bərdədə ailələr arasındakı münaqişə qanla nəticələnib. Hadisə Bəcravan kəndində baş verib. Rayon sakini Şəmsiyə Qarayeva qızı ilə birlikdə öz qayın oğlu 17 yaşlı Mir Yaqub Əhədzadəni bıçaqlayıb. Aralarında baş verən dava nəticəsində 37 yaşlı Şəmsiyə və onun qızı 17 yaşlı Pəri Qarayeva da bıçaq xəsarətləri alıb. Mir Yaqub Əhədzadənin atası bildirib ki, hadisə zamanı oğlu evdə tək olub. Ailələr arasındakı ədavətin səbəbinə gəlincə isə deyib ki, 2 il öncə Mir Yaqub Şəmsiyə Qarayevanın oğlu ilə birlikdə kanala üzməyə gedib. Həmin vaxt suda boğulan Mir Yaqubu balıqçılar xilas etsələr də əmsi oğlu batıb. Bu hadisədən sonra psixoloji sarsıntı keçirən Şəmsiyə Qarayeva oğlunun ölümündə Mir Yaqubu günahlandırıb. Hər üç yaralı Bərdə Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Döş qəfəsinin arxa nahiyəsindən yaralanan Mir Yaqub Əhədzadə reanimasiya və intensiv terapiya şöbəsinə yerləşdirilib. Bud və alın nahiyələrindən xəsarət alan Şəmsiyə və Pəri Qarayevaların müalicəsi travmatologiya şöbəsində davam etdirilir. Hazırda baş vermiş faktla bağlı Bərdə Rayon Polis şöbəsində araşdırmalar davam edir. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzal Səfərov, Səs TV, Bərdə. Bir neçə gün öncə Dövlət Baytarlıq Xidmətinin keçirdiyi reyd nəticəsində Bərdədə aşkar edilən 20 ton ət yandırma yolu ilə məhv edilib. Antisanitar vəziyyətdə olan soyulmuş mal cəsədlərinin laboratoriya cavablarından sonra məlum olub ki, ətin tərkibində bir sıra zərərli bakteriyalar mövcuddur. Bərdədə aşkar edilən mənşəyi bilinməyən antisanitar vəziyyətdə olan soyulmuş mal cəsədlərinin laboratoriya cavabları artıq məlum olub. Ətin tərkibində bir sıra zərərli bakteriyaların olduğu müəyyən edilərək ciddi xəstəliklərə yol aça biləcəyi təyin edilib. Hansı ki, həmin heyvan cəmdəklərindən Resko Baytarlıq Laboratoriyasına laboratoriyası nümunələr götürüldü. Resko Baytarlıq Laboratoriyasının ekspertiza cavabına əsasən həmin götürülən nümunələrdə demək bakterioloji müayinə zamanı bakterioloji çirklənmə, Escherichia coli, salmonella xəstəliyinin törədicisi, biokimyəvi müayinələr zamanı isə heyvan cəmdəklərinin, hansı ki götürülən nümunələrin yararsız olduğu müəyyən olundu. Eyni zamanda həmin cəmdəklərin demək agoniya formasında olduğu və ölmüş heyvan ətindən olduğu aşkarlanıb. Ambarlara yığılan tonlarla ət iri tutumlu yük maşınlarına yığılaraq ərazidən çıxarılıb. Həstən Laçın rayonundan məcburi köçkün olan Seyfəddin Novruz ətləri zooparka verdiyini iddia etsə də, laboratoriya nəticələrində məlum olub ki, bu cür yararsız ətlər zooparklarda da istifadə oluna bilməz. Həmin cəmdəklər Respublika Baytarlıq Laboratoriyası müvafiq ekspertizasına əsasən qanunvericiliyə uyğun olaraq tərəfimizdən gördüyünüz kimi götürülür və müəyyən olunmuş, su ayrılmış yerlərdə yandırılma yolu ilə zərərsizləşdiriləcək. Bərdədə aşkarlanan yararsız ətlər artıq ikinci dəfədir ki, eyni şəxsin həyətində aşkarlanır. Ötən ildə aşkar edilən ət yandırılaraq məhv edilmişdi. Tədbiri keçirən Dövlət Baytarlıq Xidmətinin əməkdaşları ölkə ərazisində bu cür reydlərin daha da gücləndiriləcəyini bildiriblər. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Fəzəl Səfərov, Səs TV, Bərdə.
Şəkinin Dələcənnət kəndinin sakinləri bu qışda cənnətə qovuşublar desək, heç də yanılmarıq. Çünki uzun illər fasilədən sonra 200 abonenti olan Dələcənnət kəndinə təbii qazın verilişi bərpa olunub. Şəkinin Dələcənnət kəndinin sakinləri bu qışda cənnətə qovuşublar desək, heç də yanılmarıq. Çünki uzun illər fasilədən sonra 200 abonent olan Dələcənnət kəndinə təbii qazın verilişi bərpa olunub. Bu münasibətlə keçirilən mərasimdə Azərqaz İstehsalat Birliyi tərəfindən rayonun yaşayış məntəqələrinin qazlaşdırılması istiqamətində görülən işlərdən bəhs edilib. Bildirilib ki, Dələcənnət kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 3942 metr müxtəlif metrli politilin və 13266 metr müxtəlif diametrli metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib, 200 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Diqqətə çatdırılıb ki, ilin sonuna kimi Şəkinin daha 15 yaşayış məntəqəsi təbii qazla təmin olunacaq. Tədbirdə çıxış edən kənd sakinləri əhalinin sosial problemlərinin həllinə göstərdiyi diqqət və qayğıya görə Prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Sonda qaz xəttinin açılışını bildirən məşəl alovlandırılıb. Mənzillərə qazın verilməsinə baxış keçirilib. Jalə Bayramlı, İlkin Akifoğlu, Səs TV, Şəkim. Hörmətli tamaşaçılar, 24 saat xəbərlər buraxılışından bugünlük sizə çatdıracaqlarımız bunlar idi. Sağ olun, salamat qalın.